Salam, hörmətli tamaşaçılar. İTV Xəbər saat 18-də olan buraxılışıyla efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Qarabağ münaqişəsi başa çatdıqdan sonra regionda vəziyyət tamamilə dəyişib. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının fövqəladə və səlahiyyətli səfirinin etimadnaməsini qəbul etdi. Azərbaycana təhvil verilmiş hərbi qulluqçuların nəşlərinin ekspertizası zamanı amansız rəftar əlamətləri aşkar edilib. Baş prokurorluğun açıqlaması İTV Xəbərdə. Rusiya Silahlı Qüvvələri tərəfindən Ukraynaya gün ərzində 83 raket atıldı. Raketlərdən biri prezidentin ofisinin yerləşdiyi əraziyə düşdü. Avropa İttifaqı ölkələri yaxın 5 ildə Azərbaycandan daha çox məhsul alacaq. Tələ zonası adlı yeni ekosistem. Hind okeanının 500 metr dərinliyində kəşf olunan ekosistemdə yeni növ balıqlar və mikroorqanizmlər müəyyən edildi. İndi isə daha ətraflı. Prezident İlham Əliyevin Moldovanın başnaziri Natalia Gavrilitsa ilə təkbətək görüşü olub. Dövlət başçısı bildirib ki, Azərbaycanla Moldova dost və tərəfdaşdılar. İkitərəfli ticarət səviyyəsini artırmaq üçün böyük potensial var. Hazırda qlobal gündəlikdə duran mühüm məsələlərdən biri enerji təhlükəsizliyidir. Biz nümayəndələrimiz vasitəsilə artıq bu məsələlər üzərində iş aparmışıq. Sözsüz ki, cari vəziyyəti və həmin sahələrdə əməkdaşlığın başlanması üçün hansı işlərin görüləcəyini də müzakirə edəcək. Son 10 ildə ilk dəfədir Moldova-Azərbaycan İqtisadi Komissiyasının iclasının keçiriləcəyinə toxunan başnazir Natalia Gavrilitsa isə əmin olduğunu bildirib ki, əməkdaşlığı genişləndirmək üçün çox məhsuldar müzakirələr olacaq. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Fergus Auldun etimadnaməsini qəbul edib. Azərbaycan dilini öyrəndiyinə görə səfirə təşəkkür edən dövlət başçısı bildirib ki, Böyük Britaniya Azərbaycana ən çox sərmayə qoymuş ölkə və strateji tərəfdaşdır. Səfirin Azərbaycanda fəaliyyətə tamamilə fərqli mühitdə başladığına diqqət çəkən Prezident İlham Əliyev deyib ki, Qarabağ münaqişəsi başa çatdıqdan sonra regionda vəziyyət tamamilə dəyişib və bu regionumuzda davamlı sülhün bərqərar edilməsi üçün fürsətdir. Capitalize on positive dynamic on Bizim mövqeyimiz çox aydındır. Biz bunu vurğulamışıq və ictimai şəkildə bir neçə vacib təkliflər irəli sürmüşük ki, onlar davamlı sülh, sabitliyi, təhlükəsizliyi və normal qonşuluq münasibətlərinə gətirib çıxara bilər. Biz bu istiqamətdə Böyük Britaniya hökumətinin dəstəyinə ümid edirik. Bizə məlumdur ki, ölkənizin də regionla bağlı gündəliyi eynidir. Sülh, sabitlik, təhlükəsizlik və əməkdaşlıq. Əminəm ki, qarşıdan gələn illərdə biz sizinlə, buradakı heyətinizlə və hökumət rəsmilərinizlə Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılması prosesinin sürətləndirilməsi istiqamətində əməkdaşlıq edəcəyik. Hörmətli cənab prezident, Britaniya səfirlikdə görüşərkən sizə dediyim kimi, mən ilk dəfə Azərbaycana, Azərbaycan dili tələbəsi kimi gəlmişəm. 6 həftə ərzində Gəncə şəhərində yerli bir ailə ilə yaşadım, onların yeməklərini yedim və həyatlarını paylaşdım. Sizin mənə söylədiyiniz kimi, bu öyrənmə sizin mədəniyyətinizə dərin hörmətimi və böyük ölkənizi anlamaq istəyimi göstərdi. Xoş qarşılanmağım və xalqınızın qonaqpərvərliyi məni valə etdi. Çox şadam ki, Azərbaycana səfir və dost kimi qayıdıram. Mən ümid edirəm ki, təzə bağdağın suyu sərin olan. İTV Xəbərə baxırsınız. Oktyabrın 9-u axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Zağalı, İstisu, Yuxarı Şorca və Cil yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən ordumuzun Kəlbəcər rayonunun Əli Bayramlı, İstisu və Zəylik, Gədəbəy rayonunun Nova İvanovka yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən bildirilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.
Kəlbəcər və Daşkəsən ərazisində yeni minalar aşkar edilib. Müdafiə Nazirliyinin məlumatına əsasən oktyabrın 8-dən bu günə də Kəlbəcər və Daşkəsən rayonları ərazisində yeni aşkar olunan 152 ədəd piyada əleyhinə mina və 1 ədəd piyada əleyhinə qəlpəli mina təhlükəsizlik qaydalarına riayət olunmaqla zərərsizləşdirilib. Azad edilmiş ərazilərimizdə mühəndis təminatı üzrə zəruri tədbirlər davam etdirilir. Vətən müharibəsi dövründə Azərbaycana təhvil verilmiş hərbi qulluqçularımızın nəşləri ekspertizadan keçirilib. Həmin nəşlər üzərində xüsusi qəddarlıq, amansız rəftar əlamətləri, bir neçəsinin diri-diri boğazının kəsilməsi, üz dərisinin soyulması, qulaq və burunlarının kəsilməsi kimi qəddarlıqlar aşkar olunub. Bu barədə Ermənistanın Azərbaycana qarşı müharibə cinayətləri son 30 ildə mövzusunda keçirilən konfransda Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Nemət Əvəzov məlumat verib. Fərrux və Edilli kəndlərində aşkarlanan kütləvi qəbirlərin Ermənistanın hərbi cinayətlərinin təsdiqi kimi qiymətləndirilib. Birinci Qarabağ müharibəsində 4000-ə qədər vətəndaşımızın itkin düşdüyünü xatırlanaraq kütləvi qəbirlərin bundan sonra da aşkarlanacağı istisna edilməyib. Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələrinin kapitanı, 2-ci Vətən müharibəsi şəhidi Nurlan Mustafayevin anım günü qeyd olunub. Şəhidin ailə üzvləri, döyüş yoldaşları, ictimaiyyət nümayəndələri anım mərasimində iştirak edib. Nurlan Mustafayev 27 sentyabr 2020-ci ildə 2-ci Vətən müharibəsi başlanan gündən torpaqlarımızın azad olunması uğrunda döyüşlərdə iştirak edib. Müxtəlif rayonların və strateji obyektlərin azad olunmasında xüsusi şücaət göstərib. 12 oktyabr 2020-ci ildə Hadrut uğrunda döyüşlərdə qəhrəmancasına şəhid olub. Ölümündən sonra Azərbaycan bayrağı, ordeni və vətən uğrunda Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Şəhidin anım günündə anası Rəhilə Ramazanovanın övladı haqda xatirələrinin əks etdirən Ruhən Şəhid Ananın Nurlanmış Xatirələri adlı kitabın təqdimatı keçirilib. Ukrayna şəhərlərinə bugün endirilən kütləvi zərbələrdə ölənlərin sayı artır. Ukrayna prezidenti Volodimir Zelenski vətəndaşlara müraciətində onları gün ərzində sığınacaqları tərk etməməyə çağırıb. Rusiya prezidenti Vladimir Putin isə ölkənin Təhlükəsizlik Şurasının daimi üzvləri ilə iclasda kütləvi zərbələrin məqsədini açıqlayıb. Ukrayna şəhərləri bugün səhər saatlarında Rusiya qüvvələri tərəfindən kütləvi raket zərbələrinə məruz qalıb. Son açıqlanan rəqəmlərə görə partlayışlarda 10 nəfər həyatını itirib, 60-a yaxın yaralı var. Paytaxt Kiyevə atılan raketlərdən biri Ukrayna prezidenti Volodimir Zelenskinin ofisinin yaxınlığına düşüb. Şəhər meri Vitali Kliçko partlayışların Şevçenko rayonunda qeydə alındığını bildirib. Hazırda Kiyevin mərkəzində Şüşəli körpü deyilən bir əraziyəm, hansı ki səhər saatlarında atılan raketlərdən biri bu əraziyə ziyan vurub, körpüyə ziyan vurub. Şüşəli körpü, piyada körpüsü hazırda yarasız vəziyyətə düşübdür və arxa fonda gördüyünüz kimi körpüyə giriş, çıxış qadağan edilibdir və onu da qeyd edək ki, bu körpü Kiyevlər arasında daha çox Klitsko körpüsü deyərək deyilir. Kiyev metrosunun qırmızı xəttində qatarların hərəkəti dayanıb. Bütün Ukrayna ərazisində elektrik enerjisinin kəsiləcəyi də istisna edilmir. Ukraynanın hava hücumundan müdafiə sistemi ölkəyə atılan 83 raketdən 43-ünün zərərsizləşdirildiyini bildirib. Məlumata görə Ukrayna şəhərləri yüksək dəyəklikli raketlərlə vurulub. Onların arasında Kalibir, İskəndər və S-300 raketləri də var. Ukrayna prezidenti Volodimir Zelenski raket zərbələrindən sonra xalqa müraciət edib. Ağır səhnədir. Biz terrorçularla mübarizə aparırıq. Onların iki hədəfi var. Ölkənin bütün elektrik qurğularını məhv etmək. Necə ki, ölkənin bir çox enerji qurğularını bugün hədəfə aldılar. Onlar çaxnaşma və xaos axtarır. Enerji sistemimizi məhv etmək istəyirlər. İkinci hədəf isə insanlardır. Daha çox zərbə vurmaq üçün məqsədyönlü şəkildə belə bir zaman və yer seçdilər. Gün ərzində sığınacaqlarda olun. Təhlükəsizlik qaydalarına əməl edin. Unutmayın ki, Ukrayna düşmən olmayanda da var idi. Ondan sonra da var və olacaq. Rusiya prezidenti Vladimir Putin isə ölkənin Təhlükəsizlik Şurasının daimi üzvləri ilə iclasda kütləvi zərbələrin məqsədini açıqlayıb.
Bu gün səhər saatlarında Müdafiə Nazirliyinin təklifi və Rusiya Baş Qərargahının planına əsasən yüksək dəqiqlikli, uzaq mənzilli hava, dəniz və quru bazalı silahlardan Ukraynanın enerji, rabitə və hərbi idarəetmə obyektlərindən kütləvi zərbələr endirilib. Ərazimizdə terror aktları törətmə cəhdləri davam edərsə, Rusiyanın cavabları sərt, miqyası isə yaratdığı təhdidlərin səviyyəsinə uyğun olacaq. Buna heç kimin şübhəsi olmasın. Будут соответствовать уровню угроз, создаваемых Российской Федерацией. Bu arada Amerika Birleşmiş Ştatları vətəndaşlarını Ukraynanı dərhal tərk etməyə çağırıb. Bundan başqa Volodymyr Zelenski qərb müttəfiqlərini Rusiyanın Ukraynanın bir sıra şəhərlərinə son hücumu ilə əlaqədar böyük yedlilərin təcili iclasını keçirməyə çağırıb. Böyük yedlilik ölkələrinin toplantısı sabah keçiriləcək. Azərbaycanın Avropa İttifaqı ilə tərəfdaşlıq istiqamətləri genişlənir. Yaxın 5 ilə hesablanan yeni planlar var. Bu planlar yerli sahibkarların Avropaya çıxışını da təmin edəcək. Daha ətraflı sıradakı sujetdə. Rusiya-Ukrayna müharibəsi Avropanı alternativlər axtarışına çıxmağa məcbur qoydu. Bu axtarış enerji ilə yanaşı qeyri-enerji sektorunu da əhatə etdi. Baş verənlər Azərbaycanın Avropa İttifaqı ölkələri ilə tərəfdaşlığına da öz təsirini göstərdi. Azərbaycan Avropa bazarında indi həm də etibarlı qaz təchizatçısına çevrilib. Ötən il Azərbaycan 19 milyard kubmetr qaz ixrac edib ki, bunun da 8,2 milyard kubmetrə Avropaya nəql olunub. Hədəf isə bu il rəqəmi 22 milyard kubmetrə çatdırmaqdır. Ancaq iqtisadi tərəfdaşlıq təkcə enerji sektoruna əhatə etmir. Rəqəmlərə nəzər yetirsək, Azərbaycanın ümumi ticarət dövriyyəsində Avropa İttifaqının payı 37% təşkil edib. Azərbaycan bir çox sahələrdə Avropa üçün cəlbedicidir. Eləcə də... Biz qeyri-ənənəvi sektora artım gözləyirik. Məsələn, tərəvəz sənayesini götürsək, növbəti 5 il ərzində 24% artım gözləyirik. Biz bilirik ki, Azərbaycanla Avropa İttifaqı Şərq tərəfdaşlığı çərçivəsində ticarət münasibətləri deyəndə burada xüsusilə kənd təsərrüfatı önəmli rol oynayır. Həmçinin pomidor, eləcə də meyvələrin Avropa ölkələrinə ixracı arta bilər. Yəni, yaxın 5 il ərzində Avropa İttifaqı Azərbaycanın hələlik almadıqları məhsullarının ixrac imkanlarını öyrənəcək. Bu isə qeyri-ənənəvi sahələrdə əməkdaşlıq deməkdir. Hal-hazırda təsdiqini gözlədiyimiz Azərbaycan qeyri-neft məhsullarının ixracı strategiyasında da hədəf bazarlar olaraq 4 Avropa ölkəsi müəyyənləşmişdir. Bunlar Rumıniya, İtaliya, Polşa və Almaniyadır və biz hədəf olaraq bu bazarlara ixracımızın genişləndirilməsi və diversifikasiyasını nəzərdə tuturuq. Hal-hazırda 120-yə yaxın hədəf məhsul müəyyən edilmişdir. Geri gəlmişkən, Milli İxrac Strategiyasının bu il noyabrın əvvəlində təsdiqlənməsi gözlənilir. Məqsəd, qeyri-neft ixracına dəstək səviyyəsinin 2026-cı ilə dək 85% artırılmasıdır. Başqa sözlə, yerli sahibkarlar üçün hədəf bazarların sayı çox olacaq. Prioritet istiqamət isə əsasən qida, içkilər, dəri məhsulları, neft emalından əldə edilən maddələr, o cümlədən gübrələr, plastiklər və digər sahələrdəki məhsullar olacaq. Nərmin Kərim Atababa Vəliyev, ITV Xəbər. Poçt göndərişləri vasitəsilə xaricdən gətirilərkən gömrük nəzarəti və ödənişləri tələb olunan bağlamaların rəsmiləşdirilməsi prosesləri sadələşdirilib. Bu məqsədlə Heydər Əliyev adına Beynəlxalq Hava Limanı ərazisindəki Bakı Kargo Terminalının inzibati binasında xüsusi mərkəz yaradılıb və bağlamaların rəsmiləşdirmə prosesindəki bütün əməliyyatlar vahid məkanda ən qısa vaxt ərzində həyata keçirilir. Nahar fasiləsində də fəaliyyətini davam etdirən mərkəzdə quraşdırılan kompüter və elektron köşklərdən istifadə etməklə vətəndaşlar Smart Customs tətbiqi üzərindən bəyannamələrdə düzəlişlər aparaq, gömrük ödənişlərini həyata keçirə bilərlər. Gömrük orqanlarının sürət fəaliyyətini təmin etmək üçün post göndəricilərinin gömrük postu bəzi yenilər etmişdir. Vətəndaşların artıq vaxt içisinin qarşılanmaq məqsədi ilə gömrük rəsmiləşdirilməsi və ambar ödənişləri vahid məkanda bir pəncərə sistemi ilə baş verir. Və bu da vətəndaşların vaxt itkisinin qarşısını almasına səbəb olur. Post göndəricilərinin gömrük postu fasiləsizliyi təmin etmək məqsədi ilə nahar fasiləsində də fəaliyyət göstərir. Nüfuzlu Əl-Cəzirə telekanalı televiziya jurnalistləri üçün təlim keçirir. Layihədə media şəbəkəsindən dəvət olunan peşəkar televiziya mütəxəssisləri təcrübələrini bölüşür. 4 gün davam edəcək təlim televiziya jurnalistikasını əhatə edir. Təlimlərdə video görüntülərlə iş, mobil jurnalistika, xəbər otağında işin düzgün təşkili və digər mövzularda praktiki və nəzəri biliklər aşılanır. Bizim
10 noyabr Ümumdünya Psixi Sağlamlıq Günü ilə bağlı Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində konferans təşkil olunub. Konferansda ixtisaslaşmış tibb müəssisələrində işləyən professor və həkim heyəti beynəlxalq təşkilatların nümayəndələri iştirak ediblər. Məlumat verilib ki, həssas qrupa aid şəxslərin cəmiyyətə adaptasiyası istiqamətində bir sıra uğurlu nəticələr əldə edilib. 14 yaradıcılıq istiqaməti üzrə təlim alan benefisiarlar arasında əlilliyi olan şəxslər, az təminatlı ailələrin üzvləri, valideyn himayəsindən məhrum valideynini itirmiş uşaq və yeniyetmələr, şəhid ailələrinin üzvlərinə psixoloji yardım göstərilib. Daha sonra Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiarları və Respublika Psixiatriya Xəstəxanasında müalicə alınan şəxslərin əl işlərindən ibarət sərgi satış təşkil edilib. Xəbər buraxılışımız davam edir. Alimlər yeniliklər kəşf etmək üçün Hind okeanının 500 metr dərinliyinə enərək tədqiqatlar aparır. Bu tədqiqatlar artıq müsbət nəticəsini də verməkdədir. Belə ki, kəşf olunan ekosistemdə yeni növ balıqlar və mikroorqanizmlər müəyyən edilib. Bu kəşfin isə hələ də açılmayan sirləri var. Alimlər yeni ekosistem kəşf edib, onlar tədqiqatlarının ilkin nəticələrinə görə belə bir qənaətə gəliblər. Əvvəllər araşdırılmamış ekosistemin adı isə qəribə olmaqla yanaşı həm də maraqlıdır, tələ zonası. Ekosistemin qeyri-adi ad almasına səbəb isə buraya düşən balıqların tələyə düşərək yırtıcılar üçün qida mənbəyinə çevrilməsidir. Aşkar olunan ekosistem Hind okeanının 500 metr dərinliyində yerləşir. Kəşf Maldiv Adaları hökuməti tərəfindən yüksək qiymətləndirilib. Çünki burada ölkə üçün hələ kəşf olunmamış yeni yırtıcı növləri aşkar edilib. Bu, bizi okeanı qorumağa kömək edəcək. Çünki biz hansı ərazilərin qorunacağını biləcəyik. Həmçinin turizmin və balıqçılıq sektorunu düzgün idarə etməyə təsir göstərəcək. Ekosistemin uzun müddətli potensialı olsa da, alimlər daha çox araşdırmaya ehtiyac görür. Ekspedisiya zamanı bir çox suallara cavab tapdıq. Bununla yanaşı araşdırmaq imkanımız olmayan və bizdə suallar yaradan sahələr də var. Alimlərin sualtı tədqiqatlar nəticəsində müəyyən etdiyi balıq növləri və mikroorqanizmlərin müxtəlifliyi isə heyrətamizdir. Maldiv Dəniz Tədqiqatları İnstitutu ilə birgə təşkil olunan ekspedisiya 34 gün davam edib. Hazırda okeanın dibinin yalnız 20% öyrənilib. Buna görə də alimlərin hələ də çox sualları cavabsız qalmaqdadır. İsveçin paytaxtı Stokholmda iqtisadiyyat üzrə Nobel mükafatının laureatları açıqlanıb. Beləliklə, bu il mükafatı Amerikalı Ben Bernanke, Douglas Diamond və Philip Dybvig əldə edib. Onlar bu mükafata bank və maliyyə böhranlarının araşdırılmasına görə layiq görülüb. Mükafatlar ənənəvi olaraq dekabrın 10-da Alfred Nobel'in anım günündə sahiblərinə təqdim olunacaq. Bu saata bu qədər. Hadisələrin inkişafını İTV Xəbərin saat 21 buraxılışında izləyə bilərsiniz.